Cəlləbəddə yanacaq doldurma məntəqəsinə silahlı basqın olub. Hadisə rayonun Alar kəndində qeydə alınıb. 4 nəfər maskalı şəxs kəndin ərazisində yerləşən Alpetrol yanacaq doldurma məntəqəsinə daxil olaraq operatorlardan pul tələb edib. Lakin kassanın boş olduğunu görən maskalılar odlu silahlı yanacaq doldurma məntəqəsinə atəş açıblar. Məntəqənin işçilərindən xəsarət alan olmasa da obyektin şüşələri qırılıb. Məlumata görə son vaxtlar gecə saatlarında sözü gedən yanacaq doldurma məntəqəsi naməlum şəxslər tərəfindən tez-tez daşa basılır. Hadisə barədə Cəlləbəd rayon polis şöbəsinə də məlumat verilib. Faktla bağlı araşdırma aparılır. Ruziyə Rufullazadə, Rəhman Məlikov, Dünya TV.